Yazanamə, Qeyrət kitabımdan sətirlər. Qeyrət canın sahibidir, göz suyunun sakini. Söz fincanını doldur, sevgi fərçəsi ilə ürəyində şəkli çək doğru. Mən qeyrətin adını qəlbimin divarlarına yazdım, əziz oxucum. Sən də qəlbinin qeyrət qapısını açıq qoy, qeyrətini qoru. Qeyrət mənim qabırğalarımın arasında yuva can səltənətimdə qəlb ruhu padşahlığıdır. Sən də qeyrəti başına tac et, qoy qeyrət ruhunun qıvrımlarında məskən salsın. Qeyrətin məqsədi sülhdür, arzusu könüllülük. Qeyrət ürək küplükdə əstirən azadlıq həbsxanası mübarizədir. Spesifik vicdanın asfaltı olmayan yoluna çıxsan da, sərt mühafizəsi axtarma qoru. Qeyrət ağıl həbsxanasının uşaq bağçası sakinidir. Onu məhkəməyə də versən, həqiqətindən qalib gələr. Qeyrət, insan müdafiəsi təyininin yeganə hakimi ağıldır. Qeyrət liderlik bacarığı öyrədicisidir. Qeyrət, qorxu burulğanına düşənlərin sərbəst gəzişi qürurdur. Göz bulağından süzülən nurdu qoru. Qeyrət təcavüzkarlarla toqquşanların döyüş qərarıdır. Ləyaqət alçalanların reaksiyasına alçalma qoru. Qeyrət dürüstlüyün bayraq qaldırma təntənəsidir. Təbiət sehrinin iqlim ağıl görsəkliyində qoru.